Allah rızkı. Real size Fransa'dan haber verir. Paris 2024 Yay Olimpiya Oyunları'nda ikinci yarış günü geride kaldı. Bugün 3 idmançımız iki növdə mübarizəyə koşuldular. Əvvəlcə iki cüdoçumuz yarışdılar. Qadınlardan Gültəc Məmmədəliyeva, kişilərdən isə Yaşar Necəfov medallar uğrunda mübarizə aparmalıydı. Amma təəssüflər olsun ki, hər iki idmançımız ilk mərhələdəcə mübarizəni dayandırdılar və yarışı əli boş tərk etdilər. Axşam saatlarında isə boksçumuz Alfonso Dominguez Paris 2024-də ilk döyüşünü keçirdi. Milli komandamızın üzvü Kubalı həmkarı ilə qarşılaşdı və rəqibini məğlub etdi və bununla da Dominguez növbəti mərhələyə vəsiqə qazandı. Xatırladım ki, ötən gün ilk yarış günündə 5 idmançımız yarışmışdı. 2 cüdoçumuz Leyla Əliyeva ilə Leyla Əliyeva qadınlardan Balabəy Ağayev kişilərin yarışında tatami üzərinə çıxdı. Onlar da mübarizəni erkən dayandırdı. Həmçinin güllə atıcımız Ruslan Lunyov final mərhələsində vəsiqə qazana bilmədi. Badmintonçumuz Fatimə Zəhra qrup mərhələsindəki görüş keçirdi. Onun aksilində bir qələbə və bir məğlubiyyət var. O növbəti görüşünü sabah keçirəcək və üçüncü döyüşünün nəticəsini, görüşünün nəticəsinin nasıl olaraq onun mübarizəni dayandırıb və ya başa vurmayacağı müəyyənləşəcək. Həmçinin ötən gün avar çəkənimiz Diana Dimchenko da mübarizəyə başladı. O ilk mərhələni uğurla adladı və 4-də 1 finala yüksəldi. Ümumilikdə isə 48 idmançımız Fransaya gəlib və bu idmançılarımız 15 növdə mübarizə aparacaqlar. Biz əminik ki, növbəti günlərdə onlar, atletlərimiz, mükafatlar qazanacaq, fəxri kürsüyə qalxıb, bayrağımızı ucaldıb, hətta himnimizi səsləndirəcəklər və biz də bu xəbəri sizə Real TV vasitəsilə çatdıracaq. Odur ki, Real izləməkdə davam edin.